Mən başa düşmədim. Nəriman üçün nəsə deyəndə qızışdırmaq olmur, Cessi üçün nəsə deyəndə qızışdırmaq olur. Nəriman üçün nə deyə bilər? Nəriman ümumiyyətlə mənim rəqibim deyil. Nəriman deyir ki, Nəriman mənim mənə zəhləsi gedən adamlar tərəfindən dəstək olunan biri. Mən onu bilirəm ki. Yəni Nəriman mən burada olmasam və yaxud da Cessiyə görə, mənə görə də bilmirəm. Yəni dəstək olunsa adam. Götür mikrofonu danışdı, mən deyirəm Nəriman. Cessi ver ona mikrofonu. Mən onu bilirəm ki. Deyil, nə mənada? Dəstəyi yəni yoxdur. Yox idi daha doğrusu, birdən bir oldu. Bu da abişnikliyin əlamətidir. Mənə də az fərq eləyir. Mən söz danışıram. Sənə nə var? Mən ümumiyyətlə danışıram orada. Ay bala, təkcə sənin dəstəyindən söhbət etmir, söhbət edirəm. Mən onu bilirəm ki, şalar, Nəriman hamını burdan yola salacaq. Görəsiniz. Ləman, bu abişnik zax söhbət deyil. Yox, abişnik nə deyil? Buna gəlməsən, hər şey qəbul edəməzə. Xalımsan xalımlığa yarışa söz işlətdə. Abişnik nə deyil? Abişnik nədir? Adil, abişnik söz nədir? Yox, nədir bəydə abişnik? Yox, düzgün deyil axı, mən o qardaşlarım mən heç bu yayından tanıdım, bu verilişlər, onlar mən çoxdanlar tanıdığım insanlardır. Bir də başa düşdüm, nəsə deyən var, fikrimi bildirəm də yayıncı. Yox, qayıdıb deyəm, o düzgün deyil axı. Ə, yaxşı, yağına çörəyin arasında qoy, şeylə, bəstə, söz deyirəm də, nə olub ala? Söz deyirsən, normal sözdür. Jetona o insanların hamısı mənim üçün dəyərlidir. O insanların hamısı mənim üçün dəyərlidir. Mən dəstək olunarsa mənim üçün dəyərlidir. Başı xarabdır, söz danışmayacaq. Yox, mən adımı çəkir axı. Ümumiyyətlə danışıram, sən də varsan da burada. Danışma, adımı çəkməyək səni. Qırqızıl deyil, əbə buna söz demək olmur. Nə olub, ələ? Ağciyər, Nərmandır. Nərmandır, ağciyərdir. Qoxma, birdən qoxursan ki, dəstəkçilərin birdən çəkilər dala atmaz, narahat olma. Mesajdaş yaxşı olacaq. Yaxşı. Oyunun axırına baxarıq. Oyunum oynayıram, sözümü də deyirəm, zor eləyirəm. Oyunu oynasan normal oyna. Sən də sözümü deyirəm. Oyunu oynasan normal oyna. Mən hədiyə atanın da A-sından, B-sindən, C-sindən tutana qədər biləm kimlər. Oyunu oynasan normal oyna. Dəyəm görürüm, dəyəm. Bağışırlar da. Dəyəm. Nəyizə, uşaqlar. Abi, təmkindir, qədəşdə hədiyə atırlar, dəyəm görürüm. Qoy sözünü deyirsin, sən niyə düşürsən şu an üstünə? Oy, dədəm bə, kənab, şişi. Yazıqın, canavar kənab. Dəstək var deyəm, şuan belə eləmə, sən desin. Danışan Nəriman. Cavir. Qardaşım, düzgün deyil axı, kimsə kimsəyə dəstək olursa, onu, necə deyim, əzmək olmaz, o düzgün bir şey deyil. O mənə dəyər verib dəstək olursa, o mənə üçün dəyərlidir, qiymətlidir. Kimi əzrini danışsın? Sən elə danışığında elə çıxır da. Zor eləyirəm, mən danışığım, mən danışıq pretensiyası qoyasın, sən burada. Normal danışıq. Gəl bə bura, mən nəyə danışıram, zor eləyirəm. Normal danışıq. Yaxşı eləyirəm, sözüm var, zor eləyirəm belə. Zor eləyirəm. Zor eləyirəm. Qulağım baxdı səncə, qulağımın dibində danışma. Adamlar var, ya buna dəstək olur deyə mən heç kəsə işlə deməyəcəm. Sənin dəstəksini artıq söz demədim, söz deməkdim. Deyirəm ki, sözə diqqətlə qulaq az. Nəriman qarışıq, içi Nəriman qarışıq, dəstəkçilər olsun, başqa dəstəkçilər olsun. Məndən abişliklər çoxdur, deyirəm. Bir məntiqlə qulaq az. Mən səninlə abişlik, ha? Deyirsən, içi Nəriman qarışıq, mən səninlə abişlik, ha? Sən dəstəkçilə durur ki, mən mesaj atmır getməlisən. O, Moskvadakı qardaşlar da atır-atır da. Abişlik sayılır da o da, niyə xətirbə dəyir ki? Abişlik pis sözü yox, yəni sənə çıxart, məni çıxartmaq istəyir. Gir abişlik sözünün mənasını qutubda, pis söz desə mən bu dəqiqə burada özür istəyərəm. Amma pis söz deyirək, özündən nə çıxırsa? Deməli, xoş çıxmır da, xoş çıxmır da o demək. Amma xoş çıxır, nə xoş çıxır mənim. Pis söz deyirsə, Cessi, Nərmandan abişlik sən ortalığı qırışdırıb bir-birinə düşürürsən. Mən kişiyəm, Mən kişiyəm, kişidən abicinlik düşməz. Bu bir, ikinizə ki, biz kimizən ilə abicinlik qalmırıq. Bəli, onda Nəriman onda düzdür. Demək istəyən ki, ya Nəriman düzdür. Onda demək istəyən ki, ya Nəriman düzdür, da? Sən nə fikir bildirirsən? Mən qarışmıram, qardaş. Mən niyə qaçışdırırsan bu? Sözünüzü deməkdən heç vaxt qoxmayın, sözünüzü deyin. Jeton alacaq gəldi gedərdi. Fərhal, təmkin. Bu həyatda sözünüzü deməyi bacarın. Pul gəldi gedər şeydir, o 20 min qazanılacaq, xərclənəcək. Amma sənin sözünü deməyin həmişə yaddaşlarda qalacaq. Sözünü de, Burad. Qorxmayın, Burad. De, Burad. Dərəndə sən yandasan.